Rusiyanın Ermənistanı silahlandırılması ilk fakt deyil. Dağlıq Qarabağ münaqişisi başlayandan bəri Rusiya Ermənistana müxtəlif sahələrdə dəstək nümayiş etdirib. Bu ilin iyulun 12-sindən itibarən Ermənistanın Azərbaycanla sərhəd rayonu Tovuz istiqamətində Azərbaycan ordusunun mövqelərinə baskın cəhləri uğursuzluqla nəticələndikdən sonra Rusiya dövrəyə girib. Rusiya dəstəyini başqa ad altında ifadə edib. Tovuz döyüşlərindən sonra Rusiya ilə Ermənistanın bircə hava hücumundan müdafiə sistemi çərçivəsində hərbi təlimlərə başlaması da bunun əyanı sübutudur. Təlimlərə Tovuz döyüşlərindən sonra start verilməsindən üzərində sükutla keçmək olmaz. Nəzərə alaq ki, Tovuzdakı döyüşlərdə dronların xüsusi çəkisi var idi. Xatırladaq ki, Azərbaycan ordusu dəfələrlə Ermənistanın silahlı bölmələrinə məxsus pilotsuz aparatları məhv edib. Rusiya Ermənistanın bircə təlimlərində şərti düşmənin kəşfiyyat və zərbə dronlarına qarşı mübarizə metodları tətbiq olunub. Ümumiyyətlə məlum olub ki, iyulun 17-sindən bu günə kimi Rusiyadan Ermənistana 4000 tondan artıq hərbi təyinatlı yüklərin daşınmasına intensiv xarakter alıb. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev Rusiya Dövlət Başçısı Vladimir Putin ilə avqustun 12-sində baş tutan telefon danışığı zamanı bildirib. Rusiya, Qazaxıstan, İran və Türkmenistan hava məkanında istifadə etməklə Ermənistana silah göndərib. İlham Əliyev Rusiyanın Ermənistanı silahlandırılmasının Azərbaycan istimaiyyatından narahatlıq və ciddi suallar doğurduğunu Vladimir Putinin diqqətinə çatdırıb. Avqustun 16-sı isə sosial şəbəkələrdə və mətbuatda Rusiyanın Ermənistana növbəti partiya silah sursat göndərməsi barədə məlumatlar yayılıb.